Xəzər rayonu Buzovna qəsəbəsində Ayda Parkın arxa küçəsində 4 sotda kubçalı, 4 otaqlı, tam təmirli, gir yaşa, çox gözəl baxımlı həyət evimiz satışa çıxıb. Çox gözəl evdir. Allah olmayanlara qismət eləsin. Sənədlər tam qaydasındadır. Evin də torpağında kubçası var. Avtobus dayanacağına yaxındır. Qapıya kimi yolu da asfaltdır. Kürsülü qoşadaş inşa olunub. Qapıları elektromotorlu qapıdır. Evimizin qarşı tərəfində balkonu var. Mətbəxdən balkona keçmək olur. Balkonun da sol tərəfində manqal da yığılıb. Daxil olaq evə. Dəhlizi genişdir. Dəhlizi və sanitar qovşaqları istifoldur. Evə daxil olarkən sağ tərəfdə böyük qonaq otağımız yerləşir. Otaqların döşəməsi laminatdır. İstilik sistemi kombidir, aboylar da vurulur. Çox gözəl zövqlə inşa olunub. Dəhlizin sol tərəfində də mətbəxi yerləşir. Mətbəxi də böyükdür. Mətbəx mebelinə kimi quraşdırılıb, zövqlə də yığılıb. Həm dəhlizdə sanitar qovşağı var, həm də yataq otağın birində. Yataq otağıdır, bir yataq otağı. Onu da qeyd edim ki, dəyərli izləyicilərimiz, maşın birbaşa qaraja daxil olur. Məhəllədən qaraja daxil olur. Gördüyünüz kimi qapıya kimi yolda asfaltdır. Növbəti yataq otaqlarını təqdim edeyim sizə. Otaqları geniş, həm də işıqlıdır. Bir daha qeyd edim, evimiz Xəzər rayonu Buzovna qəsəbəsində Ayda Parkın arxa küçəsində yerləşir. Kubçalıdır. 4 otaqdan ibarətdir. 4 sotda inşa olunub, tam təmirlidir. Evin də torpağında kubçası var. Qiyməti də 295 min manatla satışa çıxıb. Real alıcıya da endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəmiz var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdaram.